May ayının ikisində Lerik rayon Soru kənd sakini 20 yaşlı Rəqsanə Xangəldiyeva Lənkəran rayon mərkəzi xəstəxanasının perinatal mərkəzində qeysəriyyə əməliyyatı nəticəsində oğul övladı dünyaya gətirib. Ertəsi gün, yəni dünən ananın vəziyyəti pisləşib və saat 21 radələrində dünyasını dəyişib. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizası və patoloji anatomiya birliyinin Lənkəran şöbəsinə təhvil verilib. Lənkəran Perinatal Mərkəzi Doğum Evinin baş həkimi Yeganə Əhmədova bildirib ki, Rəqsanə Xangəldiyeva 39-40 həftəlik hamiləlik, köndələn vəziyyət doğuşun birinci dövrü diaqnozu ilə qəbul olunub. Bütün müayinələr aparılıb, ana tərəfindən həyati göstəriş olduğuna görə qeysəriyyə əməliyyatına götürülüb. Əməliyyata götürüldükdən sonra xəstədə sağ ciyərlərdə oksigenin təchizatı, qanda oksigenin azaldığı müşahidə olunub və pulmonoloq, rentgenoloq müayinəsindən keçib. Diaqnoza əsasən hər iki ağciyərdə atipik pnevmoniya aşkar olunub. Bütün tədbirlərə baxmayaraq xəstə dünyasını dəyişib. Mərhumun qohumu Üzeyir Əliyev isə Baku TV açıqlamasında bunları deyib. Sağlam həkim nəzarətində olub qızayı hamiləliyi. Gidib ayağının həkimi, rəhəmdəki həkim göndərib onu Lənkərana. Lənkəranda da edilən kimi evi əməliyyat edirlər. Onsuz da ölən öldü. Qəbirdən çıxarıb, təzindən başqa ekspertizə gətirib, deyilətdirək yəni. Mənim xəstəm həstəmdən getdi, həyatdan körpə uşağı qaldı xəstəxanada. Onu kim saxlayar, indi bilmirəm. Uşağın səhət deyirlər yaxşı, uşağın yanına gelmişəm, uşağı deyirlər yaxşı. Əgər bu xəstə istə, korona istə, uşaqda da korona istə. Hazırda faktla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır.